pluralist cəmiyyətin fundamentini təşkil edən iştirakçılıqla bağlı, vətəndaşların ictimai savadlılığı ilə bağlı da partiyaların rolu var. İfadə azadlığını, birləşmək azadlığını gerçəkləşdirmək istəyən fərdlərin əməkdaşlığını həm də siyasi partiyaya təşkil etməli. Təkcə dövlətlə fərd arasında, cəmiyyət arasındakı münasibət yoxdur, həm də fərdlər arasındakı münasibət. Akif bəy, salam, xoş gördük sizə ikincidə. Salam, xoş gördük. Bilirik ki, son dövrlər Azərbaycanda bu siyasi partiyalar haqqında qanuna dəyişikliklər təklif edilib və bu dəyişikliklər parlament müzakirəsinə çıxandan sonra müəyyən cəbhələrdə müzakirələrə səbəb oldu. Elə bu baxımdan mən istəyirəm ki, söhbətimizi siyasi partiyalardan başlayaq. İlk sual belə olacaq ki, siyasi partiyaların fəaliyyət göstərməsi üçün normal şəraitin olması, ümumiyyətlə siyasi partiyaların yaxşı bir mühitdə fəaliyyət göstərməsi niyə vacibdir? Və yaxud əks tərəfdən siyasi partiyaların normal fəaliyyəti üçün ölkədə mühit olmadıqda biz hansı problemlərlə üzləşə bilərik? Təbii ki, bu sual, təşəkkür edirəm dəvət üçün Fərid bəy. Təbii ki, sual çox geniş əhatəni belə deyək də çizmiş oldu. Burada biz ilk növbədə gərək qısa şəkildə onu ifadə edək ki, siyasi partiya nədir və nə üçün yaradılır? Siyasi partiya deməli eyni fikirdə olan, eyni düşüncədə olan, eyni ideoloji baxışlar olan insanların öz birləşmə və ifadə azadlığını tənzimləmək üçün yaradılan, koordinasiya edən bir formatdır. Və bunun nəticəsində də insanlar, həmin o qruplar, bir fikir, ideya ətrafında birləşən qruplar cəmiyyətin, dövlətin ictimai idarə etməsində iştirakını tənzimləyir. Yəni birbaşa və təmsilçilik vasitəsilə. Yəni vətəndaşlar, qruplar özləri bilavasitə siyasi maraqlarını təmin etmək üçün siyasətdə iştirak edirlər. Eyni zamanda təmsil etdiyi qrupları, cəmiyyəti həmin dövlətin idarə etməsində bir növ nümayəndəsi kimi təmsil olaraq onların mənafeyinə xidmət etmiş olur. Əhəmiyyəti nədən ibarət? Yəni qısa olaraq bunu da bir aydınlıq gətirmək lazımdır ki, siyasi partiyanın əhəmiyyəti nədən ibarət? Siyasi partiyanın əhəmiyyəti ilk növbədə ifadə etdiyim kimi birləşmə, toplaşma azadlıqlarının insanlar arasında, fərdlər arasında koordinasiyasını və tərəfdaşlığını təmin edən bir rolu var cəmiyyətdə. Yəni hakimiyyət idarə etməsindən öncə bir qrupun hansısa bir ifadə azadlığını, hansısa bir birləşmə azadlığını gerçəkləşdirmək istəyirsə, bu siyasi partiya orada bir koordinasiya rolu oynayır. Eyni zamanda iştirakçılar arasında bir tərəfdaşlığı yaratmış olur. İkinci rolu ondan ibarətdir ki, əhəmiyyəti ondan ibarətdir ki, siyasi partiyalar dövlətin vəzifəli şəxslərinin və qrupların arasında bir koordinasiyasını təmin etmiş olur. Yəni dövlətin ayrı-ayrı qolları var. Hakimiyyət qolu prinsipinə görə tutaq ki, qanunvericilik hakimiyyəti, icra edici hakimiyyət. Təbii ki, məhkəmə hakimiyyəti siyasi prosesdən kənardadır. Amma mahiyyət etibarilə onun da tənzimlənməsində siyasi partiyaların rolu var, qanunvericilik vasitəsilə və s. Bu nöqteyi nəzərdən dövlətin vəzifəli şəxsləri arasında iyerarxik sistemdə, eyni zamanda dövlətin qolları arasında da bu koordinasiya prosesinin təminində siyasi partiyaların rolu var. Üçüncü bir rol ondan ibarət, əhəmiyyət ondan ibarətdir ki, siyasi partiyalar öz proqramları vasitəsilə seçicilərin fikirlərini həmin proqramlar ətrafında toplayaraq ölkənin inkişafında rol alırlar. Bir növ proqramı təklif edirlər və bu proqram vasitəsilə fərdlərdən dəstək alırlar və bunu da gerçəkləşdirirlər. Bu proqramlar gerçəkləşmədikdə isə həmin şəxslərin etirazı ilə bu proseslər dəyişir və növbətçi bir başqa partiya onu əvəz etmiş olur. Bir növ belə deyək, fərdlərlə dövlət münasibətlərini tənzimləyir. Fərdlər arasında münasibəti tənzimləyir. Dövlətin içərisində münasibətləri tənzimləyir, bir də fərdlərlə dövlət arasında münasibətləri tənzimləyir. Əhəmiyyəti bu baxımdan çox önəmlidir. Təbii ki, burada asılıdır, biz indi ölkəmizə gəlsək, partiyaların rolu asılı olur, demokratik və avtokratik cəmiyyətlərdə rolu müxtəlif olur. Yəni pluralist cəmiyyətlərdə
gerçəkdən də vətəndaşların fikrini nəzərə alan və onun fikirləri əsasında bilavasitə onun təmsilçisinə çevrilən partiyaların rolu tamamilə fərqli bir əhəmiyyət daşıyır. Avtokrat cəmiyyətlərdə isə bu tamamilə başqa bir rola çevrilir. Yəni bir növ belə deyək, bir partiyalı bir sistemə çevrilir faktiki olaraq avtokrat cəmiyyətdə və o bir şəxsin iradəsini təmsil etmiş olur və bir şəxsin iradəsinə, onun marağına və yaxud da onun ətrafında formalaşmış bir növ klientalist sistemin maraqlarını qorumuş bir vəziyyətə çevrilir. Təbii ki, indi Azərbaycan rol olaraq biz konstitusiyaya baxsaq, Konstitusiya Azərbaycan demokratik ölkə, respublika özünü adlandırır. Amma real praktiki vəziyyətə baxsaq, faktiki olaraq nə qədər nümunələr də çəkilsə, nə qədər bizdə parlamentdə rol alsa da, amma Azərbaycan gerçəkliyində partiyanın rolunun real effektiv təsirinə baxdıqda biz demokratik cəmiyyət adlandırma imkanlarımız yoxdur. Çünki hər şey bir şəxsin rolundan asılıdır. Hətta hakim partiyanın özü belə bir şəxsin iradəsinə bağlıdır. Və həmin hakim partiyada demokratik sistemin tənzimlənməsi nəinki ümumiyyətlə yoxdur. Biz partiyanın özünün siyasi partiya olaraq dediyim əhəmiyyətli baxımından, istər dövlətin idarə etməsi sferasından baxsaq, istər fərdlər arasında koordinasiyaya baxsaq, istərsə də cəmiyyətlə dövlət arasındakı koordinasiya baxımından baxsaq, Yeni Azərbaycan Partiyasının hakim partiyanın heç bir rolu yoxdur. Mən bir sorğunu xatırlayıram. Təxminən 2020-ci ildə Dünya Dəyərlər sorğusu keçirilmişdi və həmin sorğunun nəticələrinə görə Azərbaycanda insanların cəmi 0,6% bildirmiş ki, onlar hansısa partiyanın və ya təşkilatın üzvüdülər və bu nəticə ilə Azərbaycan 200-ə yaxın ölkə arasında sonuncu yerdə idi dünyada siyasi partiyalara və digər qurumlar üzvlüyü baxımından. Təbii ki, Azərbaycanda insanların siyasətlə belə deyək, çox da birbaşa şəkildə iştirak etməməsi anlaşılandı, qorxu mühiti, digər məsələlər və s. Amma mənim maraqlı ki, bu hazırki şəraitdə istər qanunvericiliyin indiki olduğu halda və yaxud digər bütün amilləri nəzərə alsaq, Azərbaycanda siyasi partiyalar necə cəlb edici ola bilər insanlar üçün? Çünki nəzərə almaq lazım ki, ola bilər insanlar nədənsə ehtiyat edir və yaxud maraqlı deyil. Çünki biz tez-tez söhbətlərdə mən siyasətə qarışmıram. Bu bir növ klişeyə çevrilmiş bir ifadədir. Bu klişeni aradan qaldırmaq üçün insanları da siyasətin daha cəlb edici olması üçün hazırki şərtlərdə nələr eləmək olar? Təbii ki, elə birinci hissədə, birinci sualınıza cavabdan davam etmək istərdim ki, bu ilk növbədə asılıdır partiyaların rolundan və partiyanın əhəmiyyətindən. Yəni, ölkənin siyasi sistemi partiyanın rolunu necə görür? Təəssüflər olsun ki, biz xüsusən Avropa Şurasının üzv olduqdan sonra və 2003-2005-ci illər dönəmindən bu yana, yəni İlham Əliyevin hakimiyyətə gəlişi, eyni zamanda Azərbaycanda neft kontraktlarından real nəticəyə çevrilən neft gəlirlərinin artması fonunda Azərbaycanda siyasi partiyaların, ümumiyyətlə siyasi iştirakçılığın rolu kifayət qədər məhdudlaşdı. Yəni baxmayaraq ona qədər də biz onu demokratik pluralist bir sistem kimi adlandırmamızla bağlı xeyli şübhələr var idi. Amma buna rəğmən bu prosesdə tendensiya daha da qapanmağa getdi. Bu nöqteyi nəzərdən əslində məhz o iştirakçılığı məhdudlaşdırmaq üçün, yəni ölkəni idarə edən hakim iradənin yanaşması bundan ibarətdir ki, o siyasi iştirakçılığı məhdudlaşdırmaq üçün bir neçə faktorları belə deyək, gerçəkləşdirmək lazımdır. Biri ondan ibarətdir ki, siyasi partiyanın rolunu azaltmaq. İkincisi ondan ibarətdir siyasi partiyaların belə deyək, rolunu gerçəklikdə icraya çevirə biləcək alət olan seçki sisteminin belə deyək, seçki haqqında təsəvvürlər, ümumiyyətlə seçim imkanlarının sıfıra endirilməsi və nəticə etibarilə vətəndaşın iradəsi ilə dövlətin idarə olunmasının formalaşması. Baxmayaraq biz konstitusiyada yazılıb ki, hakimiyyətin mənbəyi xalqdır, amma faktiki olaraq hakimiyyətin mənbəyinin xalq olduğunu nə hakim sinif heç bir halda göstərməməyə çalışıb, əksinə məhz xalqın olmadığını göstərməməyə çalışıb. Eyni zamanda xalqın da bu ayrı-ayrı fərdlərinin bu prosesdə, yəni bu belə deyək, mübarizə sistemində
effektsizliyi, siyasi partiyaların və ya siyasi qrupların fəaliyyətlərinin və ya hər dönəmlərdə düşündükləri, planlaşdırdıqları addımların uğursuzluğa düçar olması nəticə etibarilə vətəndaşın həmin prosesdə rolunu demək olar ki, ümidsiz bir duruma çevrilir. Burada bu rolla yanaşı eyni zamanda təbii ki, bir də cəmiyyətin nə qədər savadlılığına bağlıdır. Söhbət təkcə təhsildən getmir, həm də ictimai savadlılığından gedir. Yəni bu ictimai savadlılığının inkişafında təəssüflər olsun ki, hakim partiya və ya hakim düşərgə ilə yanaşı eyni zamanda siyasi partiyalar, hətta ona müxalif olan siyasi partiyalar da effektiv fəaliyyət göstərə bilməyiblər. Effektiv fəaliyyət göstərməmək təkcə hakimiyyəti dəyişməklə belə deyək də təsvir olunmamalıdır. Eyni zamanda təkcə seçkilərdəki qələbə çalmaqla təsvir olunmamalıdır. Həm də demokratik pluralist cəmiyyətin fundamentini təşkil edən iştirakçılıqla bağlı, vətəndaşların ictimai savadlılığı ilə bağlı da partiyaların rolu var. Dediyim kimi, ifadə azadlığını, birləşmək azadlığını gerçəkləşdirmək istəyən fərdlərin koordinasiyası və onların əməkdaşlığını həm də siyasi partiyaya təşkil etməli. Təkcə dövlətlə fərd arasında, cəmiyyət arasındakı münasibət yoxdur, həm də fərdlər arasındakı münasibət. Bu nöqteyi nəzərdən siyasi partiyalar ən azından hakimiyyətin dəyişməsinə gücü çatmasa da, fərdlər arasında bu rolu tənzimləməkdə rol almalıdırlar. Hər iki tərəfin, birinin bəlkə də bilərəkdən, birinin bəlkə də bilmərəkdən, ya zəlzələdən, ya vəlvədən nəticə etibarilə belə bir rəy formalaşıb ki, vətəndaş ümumiyyətlə ölkədə vətəndaş olma hüququnun və onun vasitəsilə dövlətin ictimai idarə etməsində rolunun olmasını və bilhassa konstitusiyada göstərildiyi kimi xalqın mənbəyinin, daha doğrusu hakimiyyətin mənbəyinin məhz xalq, o cümlədən onun fərdinin olması tezisini tamamilə yox edib. Nəticə etibarilə biz nəyi qəbul edirik? Vətəndaş hesab edir ki, ümumiyyətlə Azərbaycanda oturuşmuş artıq belə bir fikir var ki, yuxarıda həll olunan məsələləri, yəni seçkidir, parlamentdir, prezidentdir, dəyişimdir, hətta korrupsiya ilə mübarizədir, hətta neft gəlirlərinin bərabər və effektiv və şəffaf şəkildə idarə edilməsidir. Bu faktorların heç birində o xalqın fərdlərinin rolu yoxdur. Nəticə etibarilə hər seçki dönəmində və ya hər aktivlik dönəmində uğursuzluğa düçar olduqdan sonra hakim bir fikrin formalaşmasına gətirib çıxardı ki, proseslərin həlli vətəndaşın əlində deyil, proseslərin həlli ondan kənardadır, onun iradəsindən kənardadır. Bu da avtomatik iştirakçılığı ciddi şəkildə məhdudlaşdıran, ən azından mənəvi baxımından, daxili inam nöqteyi nəzərdən mümkünsüz hala çevirən bir vəziyyətə gətirib çıxardı. Çox maraqlı bir məqama toxundunuz ki, müxalifət partiyaları məsələn tək edə biləcəyi şey hakimiyyətə gəlməklə yanaşı ictimai savadlılığı artırmaqla bu siyasi proseslərə təsir edə bilərlər. Məndə belə bir sual ortaya çıxdı ki, bəs vətəndaş cəmiyyətinin bu prosesdə yeri hardadır? Vətəndaş cəmiyyəti, təşəbbüslər və yaxud digər qruplar ölkədə siyasi mühitin yaxşılaşmasına, siyasi partiyaların və ictimai savadlılığın artmasına necə təsir edə bilər və necə təsir edir? Təbii ki, bir əlavəmi xüsusən təqdim etmək istərdim ki, mən dediyim səbəblər təkcə məhdudlaşdırmayıb iştirakçılığı, həm də hakimiyyətin ümumiyyətlə ictimai pluralizm mühitini tamamilə darlaşdırılması, faktiki yoxa çevirməsi, faktiki olaraq siyasi partiyaların bir növ satellit funksiyalara çevrilməsi nəticə etibarilə kimləri isə karyera mübarizəsindən əsas məqsəd olduğunu, bu prosesin arxasında dayandığından formalaşmış ictimai fikir, eyni zamanda zoraki aparat, bu prosesdə iştirak edən tərəflərin üzləşdiyi belə deyək də qanunsuzluqlar davamlı hal alması, repressiyaların davamlı hal alması da daha böyük miqdarda öz təsirini göstərib. Burada bu mühitin fonunda təbii ki, vətəndaş cəmiyyətinin də rolu kifayət qədər məhdudiyyətlər gətirib çıxardır. Eyni zamanda ümumiyyətlə yanaşmada da məhdudiyyətlər gətirib çıxardır. Təbii ki, mən o fikirdən tamamilə qatılıram ki, siyasi iştirakçılıq təkcə siyasi partiyalardan yox, həm də dediyiniz, vurğuladığınız kimi
ictimai savadlıq, həm də vətəndaş cəmiyyətinin və o cümlədən də medianın rolundan çox asılıdır. Təəssüflər olsun ki, bu günə qədər o aparılmış avtokrat siyasətin nəticəsində faktiki olaraq vətəndaşlarda bu ictimai savadlılığın təsir gücünü kifayət qədər məhdudlaşdırıb. Buna rəğmən vətəndaş cəmiyyəti də fəaliyyət göstərir ölkədə, siyasi partiyalar da fəaliyyət göstərir ölkədə, eyni zamanda media da fəaliyyət göstərir ölkədə. Yəni biz sıfırdır deyə bilmərik, yoxdur deyə bilmərik. Cəhd göstərənlər var, effektiv təsir göstərmək üçün çaba sərf edənlər var. Nə qədər təsir gücünə sahibdir? Təbii ki, bu təsir gücünə sahib olması üçün birincisi ünsiyyət mühiti olmalıdır. İkincisi resurslar olmalıdır həmin şəxslərin ideyalarının gerçəkləşdirilməsi üçün. Üçüncüsü kommunikasiya qurmaq imkanları olmalıdır bilavasitə ünsiyyəti real vəziyyətə çevirmək üçün. Yəni bu vəziyyətlərdə xeyli çatışmazlıqlar var. Başqa bir tərəfdən təbii ki, mən həm də o məsuliyyətdən kənarda durmanın tərəfdarı deyiləm ki, bu vəziyyətin yaranmasında təkcə siyasi partiyalar yox, o cümlədən vətəndaş cəmiyyəti, medianın da rolu var. Yəni bizim mövcud olan ölkədə vətəndaşın bu prosesdə iştirak edə bilməməsi və yaxud da effektivliyinə inanmaması, eyni zamanda hakimiyyətin bu sistemi formalaşdırıb realizə etməsi həm də bizim məsuliyyətimizdir. Yəni bizlərin, mən özümü də bu prosesin içərisinə daxil edirəm ki, bizlərin məsuliyyətidir ki, əgər dəyişimi istəyən, gerçəkdən demokratik bir cəmiyyətin qurulmasını istəyən fərdlər Azərbaycanda varsa və bu fərdlər Azərbaycanda gerçəkdən də bu cəmiyyətin formalaşmasını istəyirsə, bütün güclərini, imkanlarını səfərbər etməlidir. Amma eyni zamanda hesab edirəm ki, burada biz fundamental məsələlərə yanaşmalıyıq. Yəni yalançı ümidlər üzərindən və bu ümidləri xüsusən də ölkədən kənarda axtarmamalıyıq. Bilavasitə yəni ölkənin içində olan vətəndaşlarla onun qurumları arasında münasibətlər formalaşmalıdır. Eyni zamanda yəni vətəndaş cəmiyyətinin özü də bu proseslərdə ideal olmalıdır. Yəni əgər bir ölkədə pluralist bir cəmiyyətin formalaşmasına, siyasi partiyanın rolunun güclənməsinə imkanlar yoxdursa və ya bu imkanlar qapanmağa doğru gedirsə, heç bir halda orada nə vətəndaş cəmiyyəti mövcud ola bilər, nə də müstəqil media ola bilər. Eyni qaydada da siyasi partiyalar mövcud ola bilməz. Əgər müstəqil media yoxdursa, vətəndaş cəmiyyəti yoxdursa, yəni bunlar demokratik cəmiyyətin olmaz sütunlarıdır və bu sütunlar nəticə etibarilə bu iştirakçılığı gətirib çıxardacaq. Bu iştirakçılığın güclənməsi nəticə etibarilə ölkənin inkişafına gətirib çıxardacaq. Bu nəticə etibarilə ölkənin hər bir vətəndaşının rifahlı, sağlam, təhlükəsiz, hür yaşamasını təmin etmiş olacaq. Çox sağ olun Akif bəy, çox xoş oldu. Təşəkkürlər. Thank you.